Kırdalan şehrinde asfalt küçede kürsülü bir otaqdan ibaret həyət evini təqdim edirik. Bak, bu gördüyünüz evdir. Elektrik xəttləri kimi, bak, ayrılıb, avtomatına kimi koyulub, sanuzeli hazırda. Görürsünüz, bir otaqdan ibarətdir. Qiymət də cəmi 20 min manata təklif olunur. Bak, bu gördüyünüz bir otaqlı ev, pəncərənin də qarşısı açıqdır. Mətbəx studiya tipli bir otaqlı ev. Cəmi 20 min manata, kanala abunə olun ki, bu cür evlərdən xəbərdar olasınız.